Göyçəydə sürücü məsuliyyətsizliyi daha bir qəzanın qaçılmaz etdi. Hadisə Göyçə-Ucar avtomobil yolunun 2-ci kilometrliyində qeyd alınıb. Rayonun Yeniarx kənd sakini 1961-ci il təvəllüdlü Gülağa Zülfüqarovun idarə etdiyi VAZ-2104 markalı minik avtomobili ilə Qarabaqqal kənd sakini 1963-cü il təvəllüdlü Vüqar Cəbrayılova məxsus VAZ-2106 markalı minik avtomobili toqquşub. Hadisə baş verdiyi ərazidə bir müddət avtomobillərin hərəkəti çətinləşib. Zərbənin təsirindən avtomobillər yararsız hala düşüb, hadisə zamanı hər iki avtomobilin sürücüsü ağır bədən xəsarətləri ilə Göyçay rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin çevik müdaxiləsi nəticəsində onların həyatı xilas edilib. Faktla bağlı Göyçay rayon polis şöbəsi tərəfindən araşdırmalar aparılır. Gültəkin Əliyeva, Rəşid Rəşidov, Dünya TV.